Bilirsiniz, bizim hər vaxt Allahın huzurunda olmağımız bəzən bizə mane olur Allahı hiss eləməyimizə. Bir hörmət elədiyimiz adam bəzən olmayanda, bəzən içəri girəndə onun varlığını daha təsəssür edir. Çünki yox idi, gəldi. Allah ki həmişə var, həmişə onun huzurundayı o, deyə bəzən bu huzur bizə adiləşir və bizim elə onun aşkar olması bəzən onu bizdən gizdlədir. Allah o qədər aşkardır ki, gizlənir. Hərdən olmayıb, hərdən olsa olmağını daha rahat hiss eləyərdi. Həmişə var deyə bəzən adət elirü varlığına, ona görə də hiss edə bilmirük ki, var Allah, Allahın huzurundadır o. Amma namazın başqa yerlərindən fərqi var. Üz fərqi nədir? Namazın fərqi budur ki, indi bu anda Allah mənə əmr eləyib ki, ondan gəl səndən oturaq danışaq, üzbəüz. Yəni bu xüsusi vaxtdır. Belə bil ki belədir. Bir idarədə bir işdir. Onun müdürü onu hər an izləyir, kamera qoyub onun otağını izləyir. O bilir ki hər an onu görür. Amma birdən dedilər ki səni çağırır. O çağırır, onun yanına getməyin xüsusi bir həyecanı var. Yox, onun qarşı-qarşıya dayanacaqsan. Xüsusi həyecanı var. O da hər an Allah bizi görür, amma namaz vaxtında bizi çağırır, deyir, indi əmr edirəm ki gəl qarşı-qarşıya dayanaq, danışaq xüsusi bir vaxtdır. Buna görə burda həyəcan daha çox olur salih insanlarda. Niyə deyirlər namazı əvvəl vaxtda qılın? Bu qorxunun ifadəsidir. Yəni çağırır, eşitmə deyirəm, qalb qaçıram onun yanına. Ola deyənmərəm gözdə gəlirəm. Qorxan adam belə deyə bilməz. Qorxan adam deyənməz, hələ qoy bu işlərimi görüm, falan görüşə gedirəm, falan sonra gələrəm. Niyə görə dediyimə vaxtın əvvəlində, qıl vaxtın əvvəlində qılmaq bu xüsusiyyəti yaradır ki, insan deyir ki, yox, bu məni çağırır yanına. Məndən görüşmək istəyir. Məndən sözü var. Ona görə də namazın əvvəl vaxtında xuşu daha çox yaranır, qorxu insanın içində daha çox yaranır və onun ifadəsidir namazı əvvəl vaxtda qıl, qılmaq. Yəni burada əmr gəlib Allahdan ki, hayya aləssala çağırır. Hələ sünnə namazı. Tələsün namazı. Hər şeydən əl yox. Sən gözdə namaz Allah məni çağırır. Allahın namaz vaxtı gün ərzində nəzəri var. Amma xüsusi nəzəri var namaz vaxtı namaz qılanına. Yəni xüsusi qapılar açılır göydən. Daha çox nur gəlir yerə namaz vaxtlarında. Niyə deyirlər dualar azan vaxtı qəbuldur? Xüsusi nur nazil olur namaz vaxtında. Namaz vaxtında olan Allahla başqa vaxtda olan Allahın fərqi var, məcazidir söyü albetdi Allah bir Allahdır. Yəqin ki başa düşürsüz. Hərdən sözdən yapışmaq lazım deyil. Məcazi mənada deyirəm. Yəni Allah namaz vaxtı başqa cür təzəllü elir, başqa cür özünü göstərir bizə. Xüsusi nəzər elir insanlara. Hədisdə var, namaz qılan bilsə ki Allah ona necə rəhmet nəzəri ilə baxır. Rəhmet necə onu bürüyüb səcdədən baş qaldırmaq istəməz. Namaz vaxtı xüsusi bir qapı açılır. Allah ki sənə xüsusi diqqət eləyir, sən də ona xüsusi yerə diqqət eləyərsən. Birinə xüsusi hörmət eləyəsən. Necə də onun bir həccəyə gedirmişdim. Həccə gedənlər gəlir peyğəmbərin qəbrinin yanına deyən mə olmaz. Tez-tez salamzadə olmaz. Şirkdir bunlar hamısı. Peyğəmbərə salam versən nə üçünsə Allah'a şərik qoşmursan? üzü qəbrə dayanıb salam verim. Arxox söq qibləyə, ancaq qibləyə salam vermək. Bir alim deyimən keçirdi. Yəni bilirsiniz bu hərdən dillə bunu bizə sübut eləyün, necə olur ziyarət filan, hansı cəhətdən, hansı hədislər var. Vallah bu 21-ci əsrdə insanların buna sübuta ehtiyacı yoxdur. Kommunistlərin də lideri dünyadan köçmüşdü. Lenin indi-azan saxlayırlar. Bu insanın fitrətindən gələn bir şeydir ki, insan abidə qoyur, ona sayğı göstərir bayrağa hörmət göstərir. Məqsəd parça yox, daşdır. Onun arxasında dayanan şəxsiyyətdir, məfhumdur. O məfhumə hörmət bu parçanın qabağında təəzüz eləməklə ifadə olunur. Bu sadə bir şeydir. Və nə sünnə, nə şiiə hədislərində bunu qadağan edən heç bir şey yoxdur. Heç bir şey yoxdur. Dirdiyandım onun qabağında peyğəmbərə salam, biraz əyldim. Salam vermək töküldülər üstümə. Gölmüşəm mən şəxsən. Birinə gəldilər ağlama. Gözünün yaşını silirlər ki, ağlamaq olmaz. Yəni dünyada hansı məktəb var ki, deyə hissə də hakim olmaq istəyir. Bunlar yəni bu vəziyyətdədilər. Deyim mən salam verdim, töküldülər üstümə. Dirdim, "Vaxt necə salam verim mən?" Deyim, "Sənə salam verim, çöndüm." Dir arxam ona əyləndim qabağa. Dildim, "Salamun alaykum." Belə salam düzgündür, hörmətdir. Səndə güldülər ansı. Özləri də güldülər. Dünyə peyğəmbərin qəbridir. Onun bədəni də hörmətdir idi. Onun qəbrinin daşı da ona görə, Allaha görə hörmətdir. Mən də müqabilində deyənib salam verirəm, tənzim elirəm peyğəmbərə. Necə bədən hərəkətlərində bədənin ədəbi vacibdirsə, mənəvi baxımdan Allaha üst çevirmək budur ki, qəlb Allah'a yönələr. Qəlb Allah'a yönələr. Bəzən bədənimizi namaza gətiririk, amma fikrimiz başqa yerdədir. Namaz başlayır deyir, deyir, bismillahir-rahmanir-rahim məsələn. Ondan sonra deyir, filan kəs indi gedib görərəm, ona belə deyərəm, o mənə belə deyər. Axırda salamüaleykum deyəndə deyir, hə, məsələn, yaxşı fikir gəldi ağlıma. Amma Allahın istədi. Allahın istədiyi 5 dəqiqə fikirlərdən azad ol. Dünyanı tapşır. Mən bu misalı demişəm, Məşhedə gedirsən, ayaqqabları alırlar səndən. Hə, Kərbəlaya gedəndə də belədir. Allahlar orada yerləşdirirlər ki, sən ağaram gedib imamzanı, imam səni ziyarət eləsən. Ki fikrüm qalmı onun yanında. Allah da dedi ki, öz evimin həm qapıcısı mənəm, həm ağası mənəm. Daxil olanda namaza dünyəvi ayaqqabı kimi mənə tapşır. Qorxma, saxlayacam. Onu 5 dəqiqə yadından çıxar. Diyan Allahın huzurunda. Bəlkə də sonra namazdan ayrılandan sonra ayaqqabı təmir eləyib qaytardınızmızla. Dünya, mən işlərsətin, yeni həll eləyib qaytardın. Səndən bir şey istəyirəm, diqqəti az şeyə hesab eləməyin. Sözümün qısasıdır. Elə bilməyin, diqqət az məsələdir. Allahın diqqətlə çox işi var. Diqqət nə dədi bu çox mühümdür Allah üçün. Bizə ola bilər mühümdür. Amma çox mühümdür ki, mənim diqqətim nəyə yönəlir. Bax bu çox mühüm məsələdir. Son zamanlarda alimlər deyir ki, bir gülü insan bəsləyirsə, fikrini ona yönəldirsə, daha gözəl olur, tez bəslənir fikiri başqa yerdədirsə, qadın deyir yemək bişirir. Bütün diqqətini, fikrini ona yönəldirsə, seve-seve o işi görürsə, yemək daha dadlı alınır. Bunun müasir dövrün tədqiqatlarıdır bunlar. Diqqət çox mühüm məsələdir. Allahın ki rəhməti namaz vaxtında nazil olur, o rəhməti belə deyə də siqnalları tutmaq üçün antenanı quraşdıran da görsən bir səmtə qoyurlar. Bir qədər oyanb-oyan oldu siqnalı tuta bilmir. Allahdan da yerə o nur yağır. O nurun yağmağı üçün qəlbin ora yönəlməli lazımdır ki, o nuru tam şəkildə əldə eləyə bilsin. Bular hamısı xushu xususiyyətinin əlamətləridir. İnsan namaz vaxtı adət üzrə o sürücülər görsən maşını əvvəl-əvvəl fikirləşib sürür, sonra mexaniki edir hərəkətlər. Allah istəmir biz ibadətləri bu şəkildə həyata keçirdəyik. Bilay hara gedir? Allahu Əkbər-lə başlayır. Subhana rabbiyal azim va bihamdi, subhana rabbiyal a'la va bihamdi, la havla va la, la quwwata illa billah. Hamısı baxırsan kəlmələr, onu demək istik Allahdan başqa qudrat yoxdur, Allah böyükdür, Allah əzəmətlidir, Allah ucadır. Yəni o qorxu ürəyə düşməsə, Allahın böyüklüyünü, öz kiçikliyini dərk eləməsən, məhəbbətdən danışmaq tezdir. Bəzən bəzən 5 günə Allahla dost olmaq istəyir. Allahı aşiqliyindən danışır. Amma o uzun bir yoldur, bir prosesdir ki, insan əsasən namaz vaxtında bunu öz üzərində tərbiyə edə bilər diqqətini Allah'a yönəltməklə. Eşitmişsiniz təbərrüq üçün bunu da deyim, sözümü tamamlayım. İmam Səddizad əleyhissalam namaz qılır. Namazı qurtarandan sonra dillər ki, ağa xəbərin olmadı, ev yanırdı. Ham ora bura qaçır, evi söndürürsən, namaz qılırsan. Heç xəbərin yox idi. Tip baxdı, dedi ki, mən daha mühim bir odu söndürməklə məşğul idim. Mənim diqqətim daha mühim məsələdə idi. Odur ki, vallahi mənim heç xəbərim olmadı ki, bu ətrafda nə baş verir. Ondan mənim xəbərim olmayıb. Yəni namaz bu cür diqqətlə qılınsa, bütün işlər islah olar. İnsan özünü islah eləmək istəyirsə, ilk addım olaraq namazının islahından başlamalıdır.